Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Videoya keçməzdən öncə kanalımıza abone olarak şərhlərdə öz fikirlərinizi bizimlə bölüşün. Uşaq pulu ilə bağlı Nazirdən açıqlama. Uşaq pulu ilə bağlı dəfələrdə açıqlama vermişəm, bugün də bildirirəm ki, Azərbaycanda 600 min həssas uşağa yardım edilir. Bərdə Şəhəri kanalı AFA-ya istinadla xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Həmin həssas uşaqlar ünvanlı sosial yardım alır, əlilliyə görə vəsait alır və s. Bəli, həssas kateqoriyadan olan uşaqlara yardım edilməlidir və dövlətimiz o yardımı edir. Sosial yardım ünvanlı olmalıdır, nəinki ümumi nazir bildirib.